illər əvvəl verilən vədlər belə olsa da vəziyyət belədir. Bura Nizami rayonu Məmmədəli Şərifli küçəsi 62 ünvanında. Qaynar xəttimizə müraciət edən sakinlər bildirir ki, İntex MMC tərəfindən 6 il əvvəl tikintisi və təmiri yekunlaşdırmalı olan bu kompleks vətəndaşlara natamam təhvil verilib. Bizə burada göstərdiklərinə görə burada böyük bir meydançı olmalı idi. Uşaq əyləncə mərkəzi, fontanı, velosiped zolağı, stadionu və digər daha nələr olmalı idi. Bizi bu şəkillərlə aldadıb bizə buranı satıblar. İndi bir neçə il bundan, 2 il haradasa bundan qabaq məlum olub ki, bura heç bunların ərazisi deyilmiş. Biz qonşular hamımız yığıldıq bu ağacların əkilməyinə, hamısını özümüz eləmişik ki, uşaqlarımız üçün, qoca yaşlılarımız üçün düşsün aşağıda istirahət eləməkləri üçün yaydı. Sakinlərin sözlərinə görə problem tək parkın olmaması deyil, yaşayış kompleksində yerləşən binalarda yaşamaq üçün lazımi şərait və təhlükəsizlik üçün tədbirlər də görülməyib. İntex şirkət tərəfindən inşa olunub, 6 il bundan qabaq təhvil verilməli idi, ancaq gördüyünüz kimi hələ də tikinti tam qutarmayıb, yekunlaşmayıb, həyat baca çox bərbad vəziyyətdədir, bloklar tam təmir olunmayıb, blokda pləkənlərin kənarında məhəccərlər qoyulmayıb, yanğın təhlükəsizliyinə görə orada yanğın söndürmə kitləri qoyulmalıdır, qoyulmayıb. Liftlər qoşulmalıdır, işıqlar söndüyü zaman uşaqlar, körpə uşaqlar var, liftdə qalıb dəfələrlə. Bir sözü var, 22-ci ildən deyir ki, bina təhvil veriləcək, yaxın 2 ay müddətində təhvil veriləcək. Biz dəfələrlə icra hakimiyyətində olmuşuq, Coşqun müəllimin qəbulunda olmuşuq. Havalandırma sistemi qurulmayıb, yanğın siqnalizasiya şitləri qurulmayıb, fövqəladə hallar üçün yanğın söndürmə kabellərimi deyim, su şırnaqlarımı deyim, onlar çəkilməyib. Mərtəbələrin özləri təmir olunan varsa da mənim kimi qonşuların hesabına təmir olunub. Qarajımız və binanın arxa hissəsi, hansı ki bu mağazin filan olmalıdır onlar. Onlar da ki, avtomatik olaraq narkomanların yuvasından çevrilib. Hər gün biz qarajdan şpritslər tapırıq, narkoman qovuruq. Binanın İntex MMC-nin direktoru Ruslan Məmmədovdur. Biz onun qəbulunda dəfələrlə olmuşuq. Amma sonuncu dəfə onun üzünü 2022-ci dekabrında görmüşük. 22 dekabrına dedi ki, gedin, 23 mart ayında bina hazırdır, şəkildə bu kataloqda göstərdiyim vəziyyətdə sizə bina verəcəm. Pullarının və vaxtlarının boşa getdiyini deyən sakinlər bildirir ki, minlərlə manat pul verib aldıqları evin çıxarışını belə vermirlər. Dəfələrlə Nizami rayon icra hakimiyyətinə müraciət edən şikayətçilərə verilən cavab isə belə olub. O da deyir ki, bina MTK öz üzərinə götürmüş öhdəliyi tam və dolğun olaraq yerinə yetirməyincə, həyətdə uşaqlar üçün əyləncə yeri olmayınca, prilalar, yəni mərtəbə olamayınca, yağın söndürən şitlər qurulmayınca, şotiklər tam qoyulmayana qədər, bu işlər tam olmayana qədər, hansı ki bu qrubu ümumi hər iki binanın işinə hat edir, çıxarış söhbəti ola bilməz. Əksər qonşulardan da, demək o ki, hamısından da hər 3 sayağa 3000 manatdan pul yığıblar. Onun da arxasından keçiblər. Yəni, biz bir ancaq A-dan Z-yə qədər aldadılmışıq. Yollandıq İntex MMC-nin ofisinə, ərazidə çəkiliş apardığımızı görən və özünü mühafizəçi kimi təqdim edən şəxs bizi gördükdən sonra şirkətin qapısını kilidləyərək iş saatının bitdiyini bildirib ərazidən uzaqlaşdı. Biz çəkilişi davam etdirəcəyimizi deyəndə isə şirkət rəhbərlərindən birini ofisə çağırdı. Müsahibə vermək istəməyən Mehman Məmmədov şikayətçilərin sözlərini təksib edərək təmir işlərinin görüldüyünü dedi. O həmçinin qeyd etdi ki, park üçün nəzərdə tutulmuş zona Bakı Qida Sənayesi Kollecinin ərazisidir və illər əvvəl qurumlarda baş vermiş struktur dəyişiklikləri səbəbindən razılıq əldə oluna bilməyib. Buna görə də ərazidə vəd olunan parkı yarada bilmirlər. Mehman Məmmədov, qohumu olan şirkət rəhbəri Ruslan Məmmədovun isə ölkə xaricində olduğunu və sentyabrın sonlarına qədər gəlib natamam qalmış işləri həll edəcəyini bildirdi. Qeyd edək ki, 2002-ci il tarixində Fray İnşaat adı ilə fəaliyyətə başlayan şirkət 2006-cı ildən İntex MMC kimi fəaliyyətini davam etdirib. Ləman Salihova, Ramiq Abbasov, APTV.